Yaponiyada devam eden 5. İslam Həmrəyli oyunlarında Azərbaycan ağırlık kaldıranın Dadaş Dadaşbəyli ülkemize gümüş medal kazandır. Bundan başka 3 üzgüçümüz final mərhələsine vəsiqə elde edib. Konya'dan en son haberleri yarışa izam olunmuş xüsusi müxbirimiz Sənan Şəfizadə çatdıracaq. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. ATV'nin Konya'ya ezan olan çekiliş grubu 5. İslam Həmrəyli oyunlarından en son haberleri çatdırmağa devam edir. Bugün İslam Həmrəyli oyunlarında cüdoçular mübarizəyə qoşuldu. Erken mərhələdə İbrahim Əliyev, Gültac Məmmədəliyeva, Səbinə Əliyeva, Nərgiz Hacıyeva erken mərhələdə məğlub olmaqla mübarizədən kənarda qaldı. Könül Əliyeva ilk görüşdü, qələbə ilə başa vuraraq 4-1 finala vəsiyə qazandı. Kişi voleybolçularından ibarət Azərbaycan komandası bürünc medal uğrunda görüşdə Türkiye yığmasına 1-3 hesabı ilə məğlub olmaqla İslam Həmrəyli oyunları 4-cü sırada başa vurdu. Üzgüçlərimiz bugün səhər saatlarında mübarizəyə qoşulub. Rəşad Alquliyev, Fatimə Alkərimova, İlahə Rəciyeva final mərhələsinə vəsiyə qazanıb. Final görüşləri axşam saatlarında keçiriləcək. Bugün axşam saatlarında üzgüçlərimiz medal uğrunda mübarizə aparacaq. Eyni zamanda 3-3 basketbol üzrə komandamız növbəti görüşünü keçirəcək. Bugün həmçinin qılınc oynatma üzrə komandamız Azərbaycan yığmasına növbəti medalları qazandıra bilər. Qeydim ki, hal-hazırda Azərbaycan yığma komandası 58 medalla 56 ölkə arasında 4-cü sırada yer alıb. Qeydim ki, ağır atletikada qazanılan hər medal 3 medal hesabı olunur. Çünki birdən qaldırma, təkanla qaldırma və İki hərəkətin cəminə görə ayrıca medal verilir.